DTK əməliyyatı nəticəsində saxlanılan yüksək vəzifəli şəxsin kimliyi bilindi. Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat nəticəsində saxlanılan yüksək vəzifəli şəxslərdən birinin kimliyi məlum olub. Sferaz xəbər verir ki, onlardan birinin Dövlət Gömrük Komitəsinin Azər Terminal Kompleks Birliyinin direktoru vəzifəsində çalışan Gömrük General-mayoru Ehtiram Xəllov olduğu bildirilir. Qeyd edək ki, Ehtiram Xəllov daha əvvəl Aksiz Baş Gömrük İdarəsinin rəisi vəzifəsində çalışıb. Ondan əvvəl isə Sumqayıt Gömrüyünə rəhbərlik edib. Əməliyyatın təfərrüatı barədə yaxın saatlarda rəsmi açıqlamanın veriləcəyi gözlənilir.